إن في الجنة نهرا من لبن لعلي وحسين وحسن. Değerli kardeşler, müminler, təqva insanın hayatının çıxış yoludur, kurtuluş yoludur. Çox təəssüflər olsun ki, mən bayaq bir məclisdən gəlirdim, Hüzur Məclisindən, orada məndən öncə bir ruhani danışırdı, söhbət edirdi. Qəşəng bir sözlüdür, bugünün ən böyük bəlalarından da o mövzuya keçmək istəmirdim. Başqalarının eyblərini axtarmaq, başqalarının eyblərini yaymaq, hətta başqalarının eyblərini yaymaq yox, özündən eyb düzəldib iftira atmaq, onu ifşa eləmək. Bunlar dinimizdə olmayan bir şeylərdir. Çox vaxt təəssüflər olsun ki, insan öz evinin içində olan problemləri həll eləyə bilmir. Öz evinin içində olan nöqsanları görmür. Öz yaxınlarının nöqsanları görmür. Bir qızaqla axtarır ki, görməli kimdə nə tapa bilərəm. Bu xəstəliyə tuturlar bu insanlar. Və bizim üçün Peyğəmbər, Quran, Əhl-i Beyt belə bir məktəb qoyub ki, biz öz üzərimizdə işləməliyik. Hər bir insan tacir misalındadır. Hər gecə yatanda deyirlər. Amma hər gecə yatanda yox. Hər namaza başlayanda, hər namazı qutaranda özvi qoy tərəziyə. Yaxşı əməllərvi, pis əməllərvi. Xoş o adamın halına ki, onun yaxşı əməlləri çoxdur, çoxdur, çoxdur. Vay o gündən pis əməllərimiz çox olar. Vay o gündən pis əməllərimiz çox olar. Biz bəzən yaxşılıqlar edirik, elə bilirik ki, daha bu kifayət edir. Yox, inanın ki, nə qədər yaxşılıq eləsə yenə azdır. Zaman zaman Həzrəti Əleyhissalamın yanına müəyyən insanlar gələrdi, suallar verərdi. Çünki Allah Rəsulü sallallahu əleyhi və aleyhi və səlləm Mövla-i Mütəqiyyən Əmir Əl-Mumin Əleyhissalam üçün buyurub ki, Ənə mədinətul ilmi və əliyyum babuha. Çox məşhur bir hədisdir. Hər dəfə də deyəndə Əli eşqi olan insan, elmə eşqi olan insan, Qurana, Peyğəmbərə məhəbbəti eşqi olan insana bu hədis ləzzət edir ki, həqiqətən elmin şəhəri mənəm, Allah Rəsulü buyurur. Amma o şəhərin qapısı Əli əleyhissalamdır. Və biz keçən cümlələrdə də Həzrət əleyhissalamın elmi fikirlərindən nəzər diqqətimizə çatdırmışdıq. Bu dəfə daha bir Həzrət əleyhissalamın həyatında olan hadisə ilə bağlı bir sualı, elmi sual-cavabı ki, Həzrət əleyhissalamın yanına gələrlər başqa din mənsubları və yaxud başqa insanlar əleyhissalama düşmənçilik bəsləyirlər. İstəyirlər ki, bir növ Əli əleyhissalamı sınaqdan çıxarsınlar mı və yaxud da ki, onun elmsizliyini öz aləmlərində ortaya qoymaq istəyirlər. Təəssüflər olsun ki, hər dəfədə gələn insan Əli boş gedirdi, məlum məsələ. Və Əli əleyhissalamın yanına gələnlər hər dəfə müxtəlif səbkidə suallar verərdilər. Və bir gündə bəzi yerdə yazıb 3 nəfər, bəzi yerdə yazıb 5 nəfər, bəzi yerdə yazıb 7 nəfər, bəzi yerdə yazıb 10 nəfər. Bir yerdə sözləşirlər, gəlirlər ki, Əli əleyhissalama eyni sualı verirlər. Bir sualı bir insana 10 nəfər verir. Deyir, əgər bu bizim hamımıza bir cavab versə, bil ki, bunun elmi yoxdur, bu sübut olacaq. Yox, əgər hamımıza ayrı-ayrılıqda cavab versə, bil ki, elə bu hədis buna aiddir. Baxın, insanlar oturublar, nəyin ardınıza gedirlər? Zaman-zaman belə olub. Həzrət əleyhissalam oturub minbərdə, buyurur ki, nə qədər sizin aranızdayam, məndən soruşun. Mən göyün yolların, yerin yollarından daha yaxşı bilirəm. Biri gəlir Həzrət Əleyhissalamda nə sual edir? Mənim saqqalımda nə qədər tük var, başımda nə qədər tük var? Başlayırlar bu kimi suallar verməyə. Elm mənbəyinə, elm məktəbinə, Peyğəmbərin vəlisinə, vəsisinə verilən suallara baxır. Və Həzrət Əleyhissalama sual verən insan, bunu biz sizlə bölüşmüşük. O bayaqki tarixi abidələrimizdən danışdıq, müharibələrdən danışdıq. Ona görə ona gətirib çıxardıram ki, cəhalətdir bunlar hamısı. Müharibələrin baş verməsinə səbəb cəhalət və insanın azğınlaşması dünya malı. İnsanın gözünü bağladı, insan istəyir tanımır. Hamısı elmsizlikdəndir. Din nə üçündür? Din insanı cəhalətdən çıxartmaq üçündür. İnsan əgər dində də cəhalət cahil kimi qalarsa, onun dininin ona heç bir xeyri olmayacaq. O namazının, o orucunun, o ibadətlərin ona heç bir xeyri olmayacaq. Əgər orada cahil kimi qalacaqsa, elmsiz olarsa. Çünki Quran bizə buyurur ki, iqra, oxu,
Peyğəmbər Rəsulü Xuda buyurur ki, elmi beşikdən qəbrə kimi gedirəm. Və Həzrət Əli Salamın hədisləri, imamların hədisləri bizə deyir ki, elmin olsun mariflən. Mariflən, öyrən, oxu. Gəlir Həzrət Əli Salama sual verən birinci şəxs deyir ki, ya Əli, elm öyrənmək, cəm eləmək yaxşıdır, fəzilətlidir, yoxsa dünya malı cəm eləmək, mal, pul var dövlə sərf eləmək, yığmaq yaxşıdır. Həzrət Əli Salam birinci şəxsə cavabında buyurur ki, elm öyrənmək, mal, sərbət yığmaqdan daha yaxşıdır. Səbəbi də budur ki, elm öyrənənin dostu, sirdaşı daha çox olar, mal var dövlət sərbət yığanın düşməni çox olar, paxıllıq edəni çox olar, həsəd aparanı çox olar. Bu adam çıxır, ikincisi gəlir. Deyir, ya Ali, elm öyrənmək, elm yığmaq, elm cəm eləmək yaxşıdır, yoxsa mal var dövlət cəm eləmək, yığmaq? Həzrət Əli Salam buyurur ki, elm öyrənmək, elm cəm eləmək. Deyir, niyə? Deyir, çünki elm adamı, elm öyrənən insan təvazükar olar, sadə olar. Amma mal var dövlət sərbət sahibi təkəbbürlü olar, özünü bəyənən olar. O, bəzən mal var dövlət sahibləri deyirlər ki, indi hamısına aid deyil, deyir ki, niyə kasıb insan mehriban olur, xoş rəftar olur, amma görürsən ki, bəzən insana bir qədər mal var dövlət olandan sonra bir başqa forma alır. Bir ariflərdən biri deyir ki, həmən o sual verən deyir, pəncərədən bax, baxır, deyir, pəncərədən nə görürsən? Deyir, ağac görürəm, uşaqlar görürəm, həyat görürəm, hər şey görürəm. Deyir, indi güzgüyə bax. Deyir, güzgüdə nə görürsən? Deyir, özümü. Deyir, niyə bilirsən? Deyir, çünki güzgünün arxasına gümüş sürtüblər. İnsan ki da gümüşü, qızılı gördü, özündən başqa səsi görmür. Deyir ki, mal var dövlətlə elm öyrənənin fərqini burada misal gətirir ki, deyir, bunda təkəbbürsüzlük çox olar. Üçüncüsü deyir ki, elm öyrənmək, cəm eləmək yaxşıdır, yoxsa mal var dövlət cəm eləmək. Üçüncüsünə deyir ki, elm peyğəmbərlərin varisidir, mirasıdır. Alimlər peyğəmbərlərin vərəsələridir. Elm deyir, peyğəmbərlərin nəyidir? Mirasıdır. Amma mal var dövlət, Fironların, Nəmrudların, Şəddadların, zalimlərin varisidir. Əlbəttə ki, indi halal, haram, bunlar başqa bir mövzulardır. Elm öyrənmək yaxşıdır, cəm eləmək yaxşıdır, yoxsa mal var dövlət? Dördüncüsü sual edir. Həzrət Əli Salam buyurur ki, elm öyrənmək, elm cəm eləmək. Çünki elmi xərclədiksə, istifadə edirsən, danışırsan insanlara, elm öyrədirsən, elm çoxalar. İnsanın elmi bir qədər çıxar. Amma mal var dövləti xərclədirsə azalar. 4-5-incisi gəlir ki, elm öyrənmək yaxşıdır, cəm eləmək yaxşıdır, yoxsa mal var dövlət cəm eləmək. Həzrət Əli Salam yenə buyurur ki, elm öyrənmək. Səbəb buyurur ki, elm səni qoruyar. Bir insanın elmi olsa, o elm onu qoruyar. Ona nə top lazımdır, nə tüfəng lazım, nə olursa. Elmi ilə özünü qoruyar. Amma mal var dövlət sərvət sahibi olan, xəzinə sahibi olan insan gərək özü onu qorusun. Altısı sual verir, elmi öyrənmək yaxşıdır, yoxsa mal var dövlət sərfiri, cəm eləmək. Bunların fərqini soruşanda Həzrət Əli Salam buyurur ki, elmi öyrənmək daha üstündür. Elm sahibləri, alimlər, qiyamətin günü şəfaət verənlərdən biri də alimlərdir, elm sahibləridir. Amma mal var dövlət sahibi, hətta halaldan da olsa belə, qiyamətin günü onun haqqı hesabını verməlidir. Demişik, insanın malı var, dövləti var. Halaldan da qazanıb, haramdan da qazanıb, halal harama qatılıb, fərq eləmir. Onun haqqı hesabı veriləcək. Nə xoş ki, malımız, varımız, dövlətimiz halaldan olsun. Elm öyrənmək yaxşıdır, 7-ci sual verir, yoxsa mal var, dövlət cəm eləmək. Həzrət Əli Salam buyurur ki, elm öyrənmək, elm cəlm eləmək. Elm səninlə qiyamətə günü məşələ kimi, axıra kimi sənləndir. Amma mal var dövlət dəyərli qardaşlar, hara kimidir? Ölənə qədər, eşək. Mən məzara qədər yazmışdım, o dedi ölənə qədər, qəbirə qədər. Məzara gəlib çatmır. İnsanın dostları neçədir? 3. Malımız, varımız, dövlətimiz, sərvətimiz, maşınımız, evimiz, paltarımız, geyimimiz. Bu bizim dostlarımızdır, haçana kimi? Ruh bədəndən çıxandan gəlir.
İkinci dostumuz qohumlardır, dostlardır, tanışlardır. Bunların dostluğu asana kimidir? 3-7-40 ilə kimi. İnsanın yeganə əbədi dostu onun əməlləridir. Yaxşı və pis əməlləri. Və buyurur ki, mal var dövlətin dostluğu onun insana xeyri ölənə qədərdir. Və 8-ci sual edir ki, elmi öyrənmək yaxşıdır, yoxsa mal var dövlət cəm eləmək? Deyir ki, elm insanın qəlbini nurlandırar, işıqlandırar, onu yumşaldar. Amma mal var dövlət sahibinin qəlbi qaranlıq olar, daşlaşar, zülmət olar. Həzrət Əli Salama 9-cu gəlib sual verir ki, elmi öyrənmək yaxşıdır, cəm eləmək yaxşıdır, yoxsa mal var dövlət cəm eləmək? Həzrət Əli Salam buyurur ki, elm öyrənmək. Niyə? Səbəbi də budur ki, elm sahibi həmişə səxavətli olar, əl açıq olar. Mal var dövlət sahibi görürsən, paxıl olur, xəsis olur, əlin sıxan olur. 10-cu sual verir ki, mal var dövlət cəm eləmək yaxşıdır, yoxsa elm? Həzrət Əli Salam buyurur ki, dünya malı köhnələr, amma elm heç vaxt köhnəlməz. Dünya malı, maşın almışsan, görürsən bir müddətdən sonra dəbdən düşdü. Telefon almışsan, dəbdən düşdü. Ev almışsan, dəbdən düşdü. Paltar aldın, dəbdən düşdü. Qızıl aldın, dəbdən düşdü. Köhnəli. Amma elm heç vaxt köhnəl. Elə hey təzə qalır. Bax, elmlə Həzrət Əli Salam dünya malını həmən o şəxslər ki, Həzrət Əli Salamın yanına gəlir, onlara bu cürnə bir-bir xırdalayır. 11-cisi gəlsəydi, 11-cisinə cavab verərdi, 12-sinə də. İki az heç vaxt doymaz, iki az. Elm acı, bir də mal var dövlət acı. Allah təala bizləri elm acılarından qərar versin inşallah. Həzrət Əli Salam haqqında mən baxdım. Əli İlmullah, Əli Eynullah, Əli Yadullah, Əli Əsədullah, Əli Hüccətullah, Əli Vəliyullah, Əli Vəsiyullah. Yəni o qədər Həzrət Əli Salam haqqında var. Bəzən biz Həzrət Əli Salamı olduğu kimi çatdıra bilmədiyimizdən bugün bəzən görürsən ki, deyir ki, ifrata varıblar. Radikaldılar. Şov çıxardılar. Ehtiyac yoxdur bunlara. Həzrət Əli Salamı olduğu kimi biz bugün çatdıra bilsək, nə xoş bizim halımıza. Və nə xoş bizim halımıza ki, biz Həzrət Əli Salam məktəbindəyik. Allah bizi bu məktəbdən uzaq eləməsin inşallah.